günlərin ən mühüm və həyəcan doğurucu hadisəsi mehmanın həbsidir. Mehmanın həbsi çox sürətlə həyata keçirildi. Görünür, həbsin göstərişi çox yuxarı səviyyədə verilib. Video bloger Mehman Hüseynovun həbs olunması cəmiyyət arasında geniş narazılıqla qarşılanıb. Milli Şura sədri Cəmil Həsənli Kanal 13-ə verdiyi açıqlamasında Mehman Hüseynovun həbsini pisləyib. Milli Şura rəhbəri son günlər ölkədə baş verən hadisələrə də münasibət bildirib. Mehmanı artıq bir müddətdir izləyirdilər və bir dəfə həbsdə olundu, bir dəfə oğurlandı, polis tərəfindən oğurlandı. İndi bizdə mühüm oğurluqlar, yəni siyasi xarakterli oğurluqlar polis tərəfindən olur və mehmanı da polis oğurlamışdı və birinci mərhələdə 200 manat cərimə ilə mehmanı azad etməli olmuşdular. Amma bu dəfə görünür, siyasi rəhbərlik səviyyəsində mehmanın həbsinə sanksiya olduğu üçün biraz belə obrazlı formada desək, asan məhkəmə yolu ilə mehman həbs olundu. Yəni, çox qısa, sürətli bir məhkəmədə, hətta son söz deməyə və vəkilin çıxışı üçün belə qanunu müəyyən elədiyi vaxtı vermədilər və mehmanı həbs elədilər. Mehman xalq jurnalistikasının çox parlaq bir nümayəndəsidir. Mehman çox sadə, yəni bir kamerası var, bir özüdür. Bu ölkəni qarış-qarış gəzir, korrupsiya faktlarını ortalığa çıxardır və onun korrupsiya seriyasında hələ çox adamlar var idi, görünür. Ciddi narahatçılıq yaratdı bu proses. Ona görə də mehmanı məhkəmə zalında həbs etmək zərurəti meydana çıxdı. Bilirsiniz, bu islahatlarla bağlı optimist olmağa heç bir əsas yoxdur. Yəni, o islahat edəcək hakimiyyət mehmanı bu formada həbs etməməlidir. Yəni, o islahatların bir hissəsi ilə hüquq mühafizə orqanları ilə bağlı, məhkəmələrlə bağlı olmalıdır ki, əgər mehmanı bu formada həbs edirlərsə, bu hakimiyyətdən hansı islahat gözləmək olar? Yəni, mənə elə gəlir ki, bu hakimiyyətdən islahat gözləmək sadəcə olaraq illüziyadır. Ona görə də mən bunun, bu hakimiyyətin islahat keçirəcəyinə əmin deyiləm və inanmıram. O ki, qaldı əf fərmanı ya müəyyən amnistiya aktları, bu belədir də, bir yandan dolur, bir yandan boşalır. Yəni, əminliklə deyim ki, əgər əf fərmanı olacaqsa, o yerləri boş qoymayacaqlar. O, onu yeni siyasi məhbus dalğası ilə dolduracaqlar. İndi Azərbaycan ictimaiyyətinin, hüquq müdafiə təşkilatlarının, beynəlxalq təşkilatların təzyiqi ilə ola bilsin ki, bəzi şəxsləri Novruz bayramı ilə bağlı buraxacaqlar və onların içərisində siyasi kəsimdən olanların elə də çox olacağına mən əmin deyiləm. Amma yəqin ki, kimlərsə olacaq. Ancaq bir şey əminliklə deyə bilərəm ki, yeni həbs olunanların sayı, buraxılanların sayından çox olacaq.